News Armenia'nın müxbiri ilə söhbətində hərbi ekspert David Camalyan deyib ki, əminəm ki, Fransa silahları Ermənistana çatana qədər artıq Əliyev zərbəsini endirəcək. Ekspert qeyd edib ki, Nikol Paşinyanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı ilə münasibətlərin faktiki olaraq dondurulması barədə bəyanatı Ermənistan dövlətçiliyinə qarşı sui-qəsdir. Bu ölkənin müdafiə qabiliyyətinin güçləndirilməsi imkanlarından birinin bağlanması deməkdir. Əgər siz Azərbaycanın Ermənistanı Qərbi Azərbaycan hesab etdiyini bildirirsinizsə, bu bəyanatdan dərhal sonra bütün hərbi diplomatik imkanlarınızı səfərbər etməlisiniz. Əgər deyirsən ki, müharibə qaçılmazdır, ondan dərhal sonra telefonu götürməli, Kreml ilə Tehranla əlaqə saxlamalı və son vaxtlara qədər edilən çox cəlbedici təklifləri qəbul etməlisən. Paşinyanın açıqlamaları isə zərbə üçün səbəb kimi qəbul ediləcək. Üzvülük sizi böyük miqdarda fasiləsiz silahla təmin edən strukturlarla əlaqələri kəsirsiniz, deyə ekspert əlavə edib. Onun qiymətləndirməsinə görə Paşinyanın bu bəyanatı müharibəyə müqəddimədir və onun Azərbaycana verdiyi legitim müharibə səbəbidir.